Axşamınız xeyir. İctimai televiziyanın efirində bol idman vaxtıdır. Verilişin aparıcısı mən Kənan Hakimov. Qonaqlarımız futbol üzrə Azərbaycan milli komandasının sabiq üzvü futbol mütəxəssisi Bəxtiyar Musayev və UEFA-nın Azərbaycan üzrə jurnalisti Oktay Tayevdir. Hər birinizi salamlayırıq. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Qarşıdakı bir saat ərzində əsas müzakirəmiz futbolla bağlı olacaq. Ötən həftə Azərbaycan futbolunda bir ilk yaşandı. Avrokuboklardakı yeganə və ən uğurlu təmsilçimiz Qarabağ Futbol Klubu UEFA Konferans Liqasında 16-da bir final mərhələsində Gentlə Tofiq Bəhrəmov adına Respublika stadionunda keçirilən oyunda qələbə qazandı. Bir ilk yaşandı. İlk dəfə bu mərhələdə Qarabağ qələbə qazandı. Klublarımız qələbə qazandı. Lakin bu dəfə komanda Gent üzərində minimal hesablı qələbə qazandı. Leandro Andrade komandanın yeganə qolunun müəllifi oldu. Qarabağ komandası çox yaxşı təsir bağışladı. Mən deyərdim ki, ən yaxşı oyunlarından birini keçirdi. Baxmayaraq ki, oyundan öncə bir qədər fərqli düşünənlər var idi, müxtəlif fərziyyələr irəli sürülürdü və bu da səbəbsiz deyildi. Şahruddin Məhəmməd Əliyev bilir ki, Antalya toplanışında qolu zədələndi, qolu sındı və müəyyən müddətə komandanın oyunlarında iştirak edə bilmir zədə səbəbindən. Bundan əlavə Qarabağın heyətində qış fasiləsində dəyişikliklər oldu. Ovusu Kvabiana getdi, Kadi komandanı tərk etdi. Bütün bunlar və digər məsələlər, qapıçı mövqeyində problemlər, buna, bütün bunlara baxmayaraq Qurban Qurbanov komandanı yaxşı hazırlamışdı və komandanın xüsusilə heyətindəki yeni futbolçular da əvəz etmədən oyuna daxil olan Diakabi, Cica və Benzia çox yaxşı təsir bağışladılar və hətta komanda penalti zərbəsini yerinə yetirə bilməsə də Ramil Şeydayev komanda sınmadı və lazım olan nəticəni qazandı və hətta mən Belçika mətbuatını da bəzi yazılarla tanış oldum. Hətta düşünürlər ki, Qarabağ daha böyük hesablı qələbə qazana bilərdi və təbii ki, cavab oyunu öncəsi Gentin işi çətin olacaq. Qarabağ isə mən deyərdim ki, cari mövsüm hətta səfərdə bəzi oyunlarda daha yaxşı təsir başlayır, nəinki evdə. Bəxtiyar müəllim, ilk olaraq oyunla bağlı fikirlərinizi bildirərdiniz. Nəyi daha çox bəyəndiniz Qarabağda və ümumiyyətlə sizin üçün də yəqin gözlənilməz oldu, yoxsa elə düşünürsünüz ki, Qurban Qurbanov bu dəfə də toparlamağı bacaracaq komanda? Yəni, Qurban Qurbanov artıq bizi hər dəfə yaxşı mənada təəccübləndirir. İlk öncə qələbə münasibətini təbrik edirəm. O, inşallah davamını gəlməyini arzulayıram. Qarşıdakı oyunda uğurlar arzulayıram Qarabağ komandasına. Və çox gözəl qələbə oldu. Həm nəticə, həm oyun. Yəni, bizə daha da optimist olmağımıza belə bir ki, rəvac verdi. Və inanıram ki, bu qələbənin davamı gələcək. Çünki, əsasən də ikinci hissədə daha da möhtəşəm oynadı və siz demişkən, baxmayaraq ki, əsas oyunçulardan Məkadidi, Ovusudu komandanı tərk etmişdi, Şəhruddin yox idi, yenilər gəlib komandaya, biraz gec qoşulublar. Ona rəğmən Qurban Qurbanov komandanı gözəl hazırladı və belə deyim də, layiqli qələbə qazandılar. İkinci hissədə siz demişkən, penaltidən yararlanmadı, mən bilirəm ki, indi futbolçu olmuşuq. Bir balaca psixoloji komandada ruh düşkünlüyü də haradasa yarada bilir, belə amillər. Ancaq komanda ondan sonra daha da inanma oynadı, heç ruhdan düşmədi. Bu da onların həm psixoloji da komandanın gözəl hazırlamağından söz etdirir. Təbrik edirəm, davamını gözləyirik. İnşallah ki, növbəti mərhələyə adlayan komanda Qarabağ olacaq. Biz də bunu ümid edirik. Fevralın 23-ü Belçikada cavab qarşılaşması keçiriləcək. Oktay, sizin oyunla bağlı fikirləriniz, həqiqətən Qarabağ sanki elə bir oyunun tempini əlində saxlayırdı. Yəni, lazım olanda tempo artırırlar, lazım olanda müəyyən mənada tempo aşağı salırlar və demək olar ki, təcrübə hesabına gəlməyə bacardılar. Həqiqətən təcrübə hesabına deyərdim, çünki Qarabağ üçün heç də hər şey asan başlamırdı. Həm artıq sadalanan itkilər var idi heyətdə, həm biz bilirik ki, Qarabağ adətən bu təlim məşq toplanışlarından sonra bir qədər gec formaya düşür, müəyyən fiziki yüklənmələrdən sonra və bu dəfə də istisna olmadı. Biz gördük ki, hal-hazırda Qarabağ, məsələn, ilk dövrələrdəki oyununu göstərə bilmir və bu səbəbdən açıqı mən də çox narahat idim bu qarşılaşmadan öncə. Ancaq Nikbinli üçün də əsaslarımız var idi, həm statistik baxımından. Gent bu mövsüm 6 səfər oyunu keçirmişdi və birində də qələbə qazana bilməmişdi. Qarabağ isə əksinə son zamanlar, xüsusən də evdə Avrokuboklarda çox yaxşı mübarizə aparır və digər tərəfdən ən əsas amil mən deyərdim ki, Qarabağda qalib ruh formalaşmaqdadır. Bu komanda psixoloji olaraq yaxşı hazırdır son zamanlar və mənə elə gəlir ki, öncəki illərdə bu Qarabağ üçün
ən əsas əngəl idi ki, Qarabağ öz potensialına uyğun bəzən hətta nəticələr qazana bilmirdi. Çünki futbolçular elə bil rəqiblərə bəzən aşağıdan yuxarı baxırdılar. Bu da səbəbsiz deyildi. Amma indi görünür ki, futbolçular artıq qələbələrə öyrəşirlər. Onlarda bu əzm formalaşır. Həm də biz bilirik ki, Qarabağ Ağdam şəhərini təmsil edir və bu şəhərində işğaldan azad olunması da təbii ki, futbolçular üçün bir ruh yüksəkliyinə səbəb olub. Bunu yerli futbolçular da dəfələrlə qeyd ediblər. Qurban Qurbanov da qeyd edib və bu həqiqətən Qarabağın oyununda sezilir ki, Qarabağ bugün istədiyi formada olmasa da, çoxlu heyətdə itkiləri olsa da, məsələn, sadalananlardan əlavə Medina cəzalı idi, Abbas Hüseynov zədəli idi, yəni bu amillər də var idi. Amma yenə də komanda yarımcan deməyək, amma tam ideal formada olmasa da, öz demək olar ki, son illərin liderini itirsə də, bunu heç də biruzə vermədi. Gent də biz bilirik ki, Belçika çempionatının təmsilçisidir. Belçika çempionatının Avropa futbolunda yeri bəllidir və heç də asan olmamalıydı bu oyun və elə də oldu. Yəni, Gent özünü yaxşı tərəfdən göstərdi, çox kompakt futbol nümayiş etdirdi. Futbolçular yaxşı pressing tətbiq edirdilər və görünürdü ki, rəqib baş məşqçi Qarabağı yaxşı təhlil edib. Yəni, həqiqətən görünürdü ki, ilk hissədə Qarabağa demək olar ki, imkan yaratmırdılar ki, öz oyununu nümayiş etdirsin və hətta bir faktı da qeyd edərdim ki, ilk dəfədir bu Avrokubok mövsümündə hər hansı bir komanda Qarabağı topa sahib olmada üstələdi. Özü də hər iki hissədə. Yəni, bu da bir göstəricidir ki, rəqib çox çətin rəqib idi. İlk hissədə təxminən pragmatik oynadı müəyyən. Pragmatik oynadı, təxminən bərabər oyun geçsə də müəyyən təşəbbüs hətta mən deyərdim ki, Gentdə idi. Gent bir qədər istəklərinə nail olmağa daha yaxın idi. Həm müdafiədə, həm hücumda daha səliqəli, daha möhkəm təsir bağışlayırdı. Amma fasilədən sonra Qarabağ hər şeyi çevirə bildi. Qarabağ həm fasilədən sonra oyuna yaxşı başladı. Penalti qazandı futbolçular. Musa Qurbanlı ilk dəfə idi ki, Avrokuboklarda əsas heyətdə mübarizəyə qoşulmuşdu və penalti qazandırdı komandasına. Ramin Şeydəyev yararlana bilmədi və gözlənilirdi ki, bu rəqibə psixoloji üstünlüyü yarada bilər, amma əksinə Qarabağ sınmadı, davam etdi və layiqli qələbə qazandı. Ancaq belə oyun idi ki, həqiqətən digər tərəfdən, xüsusən də birinci hissəni nəzərə alaraq, get də qələbə qazansaydı və yaxud heç-heçə də olsaydı, bu super bir gözlənilməz nəticə olmayacaqdı hətta oyuna əsasən. Ona görə biz bir tamaşanın birinci aktını izləmişik hələ ki və ümid eləyək ki, bu həftə bunun davamını görəcəyik. Yəni, Qarabağ ən azı heç-heçəyə nail olacaq. Qarabağ artıq üçüncü dəfədir ki, Azərbaycandan əli boş salır, yola salır Belçika klublarını. Bundan öncə Anderlecht, Brügge indi də Gent üzərində qələbə qazandı. Amma bir məsələ də var ki, qlobal olaraq həmin rəqiblər Qarabağı üstələyirdi. Yəni, komandalar Avropa Liqasının 3-cü təqsimat mərhələsində... 3-də də eyni hesab qeyd alınır. 3-də də eyni hesab və 3-də də rəqib Qarabağın qapısına yol tapa bilməyib Bakıda. Amma bir məsələ var ki, Brügge o zaman 4-1 hesablı qələbə qazanmışdı. Bəlkə bu oyunu müəyyənləşdi, formallığa çevirmişdi. Qələbə qazandı, Anderlecht Qarabağın olduğu qruptan playoffa adladı və ona görə ümid eləyək ki, bu dəfə tək qələbə deyil, həm də ki, qlobal nəticə Qarabağın xeyrinə olacaq. Hər halda yenə də bu tarixi bir nəticədir. Ümid edirik ki, ardı gələcək. Ümid edirik ki, davamı gələcək, axarıncı olsun. Və həmişə belə bir söhbətlər gəzirdi püşkdən sonraki ilk oyunu evdə keçirmək, yox səfərdə keçirmək. Məncə, Qurban Qurbanovun da sevdiyi oyunlardan biridir. Nə mənadır? Yəni, ilk oyunu evdə minimal hesablı qələbə qazandıqdan sonra səfərdə Qarabağ üçün təbii ki, Gent irəli getməyə böyük qüvvə ilə məcburdur. Və bu baxımdan da biz gördük ki, Gentdə də hər halda nə qədər də yaxşı təsir bağışlasalar da boşdan onlar verirdilər Qarabağa və Qarabağ cinahdan fikir verdisə, həmin cinahdan, sol cinahdan ardıcıl hücumlar edirdi. Pis bir xəbər var, Marko Yankovic zədəlidir, hansı ki, ən yaxşılardan idi oyunda, elə qolun ötürməsini də o verdi Leandro'ya. Bu, təbii ki, yaxşı olmadı, amma Ozobic var, Almeida var, Qara Qarayev var. Qurban Qurbanov daha yaxşısını bilər, daha düzgünü bilər kimi həmin mövqədə oynayacaq və ümumiyyətlə, taktiki düzülüş necə olacaq. Bəxtərman, mənə maraqlıdır, yəni bir siz futbol mütəxəssisi olaraq, bir keçmiş futbolçu olaraq, fərd olaraq həm yerlilərdən, həm legionerlərdən kimləri fərqləndirərdiniz?
Kimi hansı cəhətlərinə görə, hansı oyununa görə bəyəndiniz? Kimlər daha aktiv idi meydanda? Kimlər daha yaxşı oynaya bilərdi müəyyən qədər, bir qədər potensialını aça bilmədi bu oyunda? Yəni, ümumi komanda olaraq... Komanda olaraq aydındır. İndi fərdi hərəsində yeni gələnlərdən mən deyərdim ki... Yeni gələnlərdən bəli, məsələn. Yeni gələnlər... Özəllikləri nədir? Məsələn, niyə Qurban bu futbolçuları üstünlüyü verib sizcə? Məncə, birincisi onlar da, belə deyim də, Diakabidən başlayalım, məsələn, güc, surət, yəni çox yaxşıdır, yəni Avropa futbolunda, yəni bu önəmlidir. Cica, çox hərəkətli futbolçu, çox dinamikdir, topla oynama qabiliyyəti var və son vuruşları çox yaxşıdır. Son vuruşlar mükəmməldir. Bir də Benziyadakı kreativ, çox kreativ, düşüncəli futbolçudur. Yəni onun hər an nə edə biləcəyini rəqib oxuya bilmir. Belə futbolçular da hər bir zaman təhlükəli olur. Sadəcə bir Cica biraz normal fiziki durumdadır. Çünki Albaniya çempionatında həm də çıxışları var idi. Zboru da keçmişdi onları, təlim məşq toplanışında keçmişdi. Amma bu Benziya ilə Diakabi, onlar 6 ay... Uzun müddət futbolsuz qalıbız var. Fərdi məşqlər eşitdiyimə görə olub olardı. Ancaq fərdi məşq, yəni heç bir oyun... Bir rəsmi oyunun yerini vermir. Rəsmi oyunun yerini vermir. Bunlar da 6 aydan çoxdur rəsmi oyun oynamırlar. Əbəs yeri deyilmir ki, məsəl üçün, milli komandalar oyunlar keçirəndə bir həftəli bu periodda çalışırlar ki, klublardakı olan... Klublar çalışırlar ki, öz aralarında bir yoldaşlıq görüşləri keçirsin. Yəni, bu hər həftə yoldaşlıq görüşü keçirmək, yəni bu da bir önəmlidir. Amma bu futbolçular bir 6 aydır, təsəvvürüm ki, belə bir oyunlarda iştirak eləməyiblər, rəsmi görüşlərdə iştirak eləməyiblər. Bu da ki, yəni təsirini hələ ki görsədir. Amma mən çox ümid edirəm və rahatlıqla deyə biləm ki, bunlar həm Diakabi, həm Benziya, həm Cica, yəni çox böyük, Yəni, Qarabağ çox böyük potensialı malikdir və Qarabağ üçün çox böyük köməkləri dəyəcək. Hər halda biz dəfələrlə bunun şahidi olmuşuq. Yəni, Qarabağda necə Qurban Qurbanov, həmin bu futbolçular hansı ki vaxt ilə futbolda oynamayıblar, xəniki zədələri də olub, digər problemləri olub, artıq çəki ilə gəliblər, amma qəsən Romao ilk dəfə idi ki, onu bu dərəcədə meydanda inamlı görürdüm. Demək olar ki, ən yaxşı oyunu oynadı. Ən yaxşı oyunu oynadı. Gələndən indiyənə çox böyük fərq var, amma onun üstün cəhətləri olub həmişə, yəni mən də həmişə. Fiziki güc təbii ki, atletikdir. Oturanda mütəxəssislərlə danışanda eləyəndə futbol adamları ilə onun fiziki yaxşı gücü var, koordinasiyası var, topla rəftarı yaxşıdır, amma bir balaca onda düşüncədə səhv qərarlar verirdi. Amma bugünkü oyunda və ondan qabaq sabahla da oyunda, yəni buna yaxın bir futbol oynamışdı. Artıq topla rahat gedirdi, məsələn, 20 metr, 30 metr hərəkət edirdi. Səhv futbolu sevən futbolçudur. O təbiətən. Amma həmin övqədə dələ futbolcu lazım. Yəni onun o, necə deyirlər, o... Qaç molekülü mübarizələrdən bəri əsas silahıdır, əsas sülüyüdür. Yaxşı gücü var futbolçunun. Koordinasiya da yaxşı, topla rəftar da yaxşıdır. Amma qərarları hərdən düz vermirdi. Məsələn, pas ötürməsi dəqiq alınmırdı və yaxud fikri düzgün ötürmə bir var pasta səhv edirsə, bir var qərarı səhv verirdi. Amma o oyunlarda çox yaxşı olmalıdır. Artırır təbii ki, komanda uyğunmuşdur. Belə deyim də, mənim üçün bu daha gözlənilməz oldu. Çünki siz necə futbolçuda bir az düşüncə ilə bağlı bir az problem olanda, yəni o bir az gec elə bil ki, o yerinə otuzdurma olar. Amma Allah olsun qurban mənim, yəqin onlarla çox... Yəqin fərdi söhbətlər edib. Fərdi söhbət və taktiki, yəni çox göstərirlər, yəqin analiz edirlər, yəni mükəmmələ... Yaxın bir onu hazırlıq keçmiş ki, yəni çox yaxşı oyun nümayiş edir. Məni ən çox təəccübləndirən o oldu. Bu yeni futbolçular meydanda o qədər də çox mübarizə aparmadılar, amma hətta Gentin baş məşqçisi yeri gəlmişkən oyun günü, onun doğum günü idi. O da qeyd elədi ki, həmin futbolçular fərqi ortaya qoya bildilər meydanda və dedi ki, Qarabağın 11 deyil, 25 keyfiyyətli futbolçusu var. Həqiqətən biz görürük ki, Qarabağ indi iki heyətlə mübarizə aparır paralel olaraq iki turnirdə və bu heç də komandada pis alınmır. Və belə fərqləndirməyə gəldikdə Bəhlu qeyd eləyərdim müdafiədə, Bədavi ilə onlar
Pelavi en yaxşı oyunlarından birini keçirirdi. O da ağır zərbələrdi. Çox yaxşı oyun keçirdi. Yaxşı mübarizə apardılar. Digər tərəfdən yarım müdafiədə Romao təbii ki gözəl mübarizə apardı. Musa və Ramil çempionatda iki nəfərə top 3 komandalardan başqa bütün komandalardan daha çox gol vurublar və Ramil Şeydayevin hətta oyundan öncə UEFA-nın rəsmi səhifələrində də sosial şəbəkələrdə fərqləndirilmişdi. Məsullar ötürməyə vurdu qollar. 15 gol vurub, 6 ötürmə verib bu mövsüm. Bu oyunda hardasa bəxti gətirmədi, penaltisini reallaşdıra bilmədi, amma yenə də o öz əzmi ilə, mübarizliyi ilə diqqət çəkirdi. Musada isə hardasa hələ ki biraz təcrübəsizliyi var, amma yenə də o çox hərəkətli idi. Həm hərəkətli idi, həm axtarırdı. Yəni ilk dəfə əsas axtarırdı, açılırdı, geriyə gəlirdi komanda kimi çox hərəkətli idi. Onu xüsusən də birinci hissədə lazımi qədər topla da təmin edə bilmirdilər ki, o bacardığını göstərsin. Zubirdən son zamanlar mənə elə gəlir ki, hardasa gözlədiyimizi ala bilmirik. Gözlənməyə qədər Zubir həqiqətən bir qədər zəifləyib. Ola bilər ki, rəqiblər də artıq onun oyununu daha yaxşı bilirlər, öyrənirlər. Həm də ki, yəni şablon oyun, yəni Zubirin oyununu yəni, təbii ki, biz bilirik. Həm bu ilə icazə razılaşmaya bilərəm, çünki ilk hissədə elə bütün nə təhlükələr var idi. Hamısı da, yəni ötürmələr də hamısı sizə gəlmir bəzən ötürmə etməkdə gecikir, fərdi oyuna çox meyllənir. O fərdi oyunu, o, yəni mümkün epizodda daha yaxşı qərar olsa onu eləyər. Hərdən olur ki, futbolçular məsələsin həmin mövqəyə açılmırlar və özünün ona da çox da xoş deyil ki, çox topla hər bir ki, driblinglər eləsin. Və o, sevir amma da. Sevir, o, amma o çox yorur adamı. Hərdən ötürmə vermək istəyən, amma ötürmədə görsən ki, o yaxşı mövqeyi deyilir və yaxud da ki, rəqib müdafiəçilər oyuncuları bağlayıblar, onu mümkün variant yaratmırlar. Amma birinci hissədə əsasən də demək olar ki, bütün atakalar, bütün hücumlar o cinatdan idi, bəli. Bir məsələ də var ki, bəlkə də Kadinin gedişi ən çox Zubirə təsir edib, çünki onlar bir-birlərini çox gözəl anlayırdılar hücumlar zamanı və ola bilər Zubirə indi hardasa çətindir anlaşma baxımından da digər futbolçularla. Bir də Romao haqqında danışıldı artıq, onu da qeyd edərdim ki, həqiqətən futbolçu artırır və tək o dayaq yarım müdafiəçisi kimi dağıdıcı funksiyalarını yerinə yetirmir, həm də ehtiyac olduqda hücum da qura bilir, müəyyən gözəl ötürmə bacarığına da malikdir və fiziki olaraq da indi sanki daha yaxşı formadadır, deyin ki, misal üçün yarım il bundan öncə. Leandro Andrade gol vursa da hələ ki mənə elə gəlir ki tam öz performansını göstərə bilmir. Amma bu oyun Yankovic bəlkə öz ən gözəl oyunu göstərdi Qarabağ heyətində. Cəfər Quliyevi də qeyd etmək lazımdır. Çox yaxşı idi cinahda. O da mübarizə aparırdı. Veşoviçdən biz daha yaxşı oyunlar görmüşük. Amma yenə də mütləq qeyd olunmalıdır ki, Gent yəni həm Qarabağı yaxşı təhlil etmişdi, həm çox kompakt oynayırdı və biz bilirik ki, əgər rəqib komanda çox hücuma meyilli futbol göstərmirsə, bu Qarabağ üçün əlavə çətinliklər yaradır rəqib müdafiəsini yarmaq baxımından. Ona görə sizin də qeyd etdiyiniz kimi, yəqin ki, səfərdə Qarabağa hətta daha rahat olacaq oynamaq. Və mən də tam razıyam ki, bu cütlükdə daha yaxşı oldu ki, Qarabağ ilk oyununu evdə keçirdi. Çünki bəzən elə rəqiblər olur ki, sən səfərdə təzyiqə tab gətirməyib, 2-3 gol buraxa bilərsən və artıq evdə işin daha çətinə düşür. Amma belə evdə minimal qələbədən sonra və hətta heç-heçə olsaydı belə sən çalışacaqsan ki, səfərdə sadəcə bunun ardını gətirəsən, bir qədər daha yüksək dözüm nümayiş etdirəsən. Amma bir məsələ də var, artıq təbii ki, futbolcu keçdirə bilirlər, səfər qolu ləğv olunub, bu baxımdan Qarabağ aydındır ki, səfərdə qol vurmalıdır. Fikir verir, sizə hamıdan danışdıq, amma ən çox oyundan öncə ən çox danışılan futbolçudan danışmadı, mövqeydən danışmadı, qapçı mövqeyindən Luka Qubişəşvili. Təbii ki, yəni oyunda, bilməm bəxtəyəm, bəlkə razılaşarsız yoxsa yox, yəni elə bir episod olmadı ki, deyək ki, məsələn, 100% qol episodundan komandanı xilas edir. Müdafiəçilər imkan vermədi. Amma hava toplarında. Ən sonda bəli bir. Çərçivəyə cizərbə olmadı. Seyirlər belə olmadı amma hava toplarında çox rahat idi. Normal qərarlar. Müdafiənin arxasına atılan toplarda yaxşı straxovka eləyirdi. Sığortalayırdı. Yəni bu da önəmli şeylərdi. Bunlarda da çox yaxşı. Hava toplarında belə deyim də. Yəni o bir necədir? Hava toplarında qapçı nə qədər
rahat olursa rəqib komanda da onda Nəzər Sakamsu ucaba futbolçuları idi. Yəni çox da belə üstün, yəni o toplara daha da üstünlük vermir. Biz də bilirik ki, yəni bəzən olub ki, Qarabağda bu ikinci mərtəbədə, yəni hava toplandı biraz problemlər əmələ gəlib. Amma bu öz belə rahat belə oyunuyla rəqibi də biraz elə bir şeyə salmışdı ki, yəni daha çox hava ötürmələri belə lazımdır, lazım deyil, öyle ötürmələr deyil. Çünki siz də qeyd elədiniz kimi ucaboy futbolçuları vardı rəqibin. Çok önemli təsir bağışdı. İstedadlı futbolçudur. Hələ ki tam istedadını aça bilməyib, gəncdir, bəzən emosiyalara qapılır. Sadəcə Amin ondan da daha da gəncdir, daha təcrübəsizdir və bu səbəbdən Qurban Qurbanov özü də qeyd etdi ki, qorxurdu ki, Amin yana bilər və son oyunlarda ona güvənirdi, son 3 oyunda səhv etmirəmsə və bəlkə də gözlənilirdi ki, o çərçivədə yer alacaq. Sadəcə psixoloji baxımdan Qurban Qurbanov onun daha az hazırlıqlı olduğunu hiss etdi və ona görə Luka'ya güvəndi və bu da özünü doğrultdu. Və ümumiyyətlə elə Luka'dan danışdıq ki, istedadlıdır və bu üç transferi də qeyd etdi. Həqiqətən Qarabağda son illər seleksiya işi, yəni gözə çarpaz dərəcədə yaxşı tərəfə dəyişib. Yəni bundan öncə də Qarabağın yaxşı transferləri olurdu və amma bəzən səhvlər də olurdu. Amma son illərdə demək olar ki, bəli, sanki bütün atışlar 100% hədəfə düş gəlir. İşğallıq atışlardı sanki basketbol dilində desə. Halbuki hətta top klublarda belə heç də hər zaman hər transfer özünü doğrultmur. Amma Qarabağda son illər bu yaxşıdır və həm də Qarabağ artıq futbolda, Avropada indi müəyyən öz səviyyəsində təbii ki bir brendə çevrilir və artıq futbolçular satışından qazanmağa başlayır. Futbolçu satışından qazanır və digər futbolçular bura daha həvəslə gəlirlər. Çünki onlar həm də başa düşürlər ki, tramplin kimi. Bəli, çox onu qeytmək istəyirəm. Yəni, bəlkə də 3 il, 4 il əvvəl və yaxud da 5 il əvvəl Diakabi, Benzia kimi səviyyəsində futbolçular yəni hətta indi Qarabağ indi bilməm nə qədər pul verib gətirib onları. Hətta onun 2 qatını versə də bəlkə gəlməz. 3 qatını deyərdim. Gəlməz. Qarabağ hələ indiki günlərdə bəlkə 2 qat pul verir ki, futbolçuları Azərbaycana gətirsin. Ancaq öncəki illərdə bəlkə də heç 3 qatına da gəlməzdilər. Çünki həqiqətən yəni çempionatda futbolçunun da bir marağı olmalıdır. Söhbət maddi yox. Söhbət siz qeyd etdiniz kimi. Yəni mən bu çempionata gəlirəm. Məsələn futbolçu karyeramın sonu necə olacaq? O da düşünür. Yəni. Kim istəyər ki 25-26 yaşında Azərbaycan çempionatına gəlsin və xüsusən öncəki illərdə 8 komanda idi və komandaların durumu hətta deyərdim indikindən də pis idi. Azarkeşlər demək olar ki oyunlara gəlmir yerli çempionatda və heç bir futbolçu karyerasının pik vaxtında istəməz ki, ildə 10 oyuna görə gəlsin keçsin Qarabağa. Ancaq bu məsələdə, bu stereotipdə artıq dağılmaq üzrədir və düşünürəm ki bu yöndə də Qarabağ həm bir klub olaraq həm də Azərbaycan futbolu naminə bu yeniliklərə imza atır və futbolumuzun inkişafına da səbəb olacaq. Görək, Qarabağ artıq bir stabilliyi yaxalayıb və çox maraqlıdır. Qarabağda həqiqətən plan üzrə gedir. Qarabağ hekayəsi, Qurban Qurbanov hekayəsi yeni başlayanda komanda 3-4 mövsüm gəlirdi playoffda. Səddi adlaya bilmirdi, amma hər playoffa can gəlirdi. Və ardıcıl sonra biz gördüyü qrup mərhələləri gəldi. Ötən mövsüm Azərbaycan futbolu tarixində ilk yaşandı. Qarabağ komandası Konfrans Liqasında 16-da bir finalda mübarizə aparmaq hüququ kazandı və kifayət qədər güclü bir rəqiblə qarşılaşdı. Fransa Marsel klubu ilə, amma buna baxmayaraq çox yaxşı da müqavimət göstərdi. Yəni hər iki oyunun hesabı qırağa qoysa, bəli, həm rəqib meydanında, həm də evdə. Bəli, baxmayaraq ki Marsel təbii ki bütün favoriti göstərirdi. Yəni aydın məsələdir, amma Qarabağ müqavimət göstərdi və bu il yenə ötənki nəticəni təkrarladı və yenə playoffdadır və artıq yeni bir missiyanın sanki bir missiyalardır və növbəti bir missiyanın ötəsindən gəlməyə çox yaxındır Qarabağ. Çox ümid edirik, inanırıq. Yəni istənilən halda futboldur bu. Yəni biz təbii ki burada yəni Qurban futbol, yəni şəhər deməsən xeyir gəlməz. Etməlisən deyə bilmərik. Yox, bu keçilməli də olmalıdır. Keçilməsə belə, çünki yəni artıq istənilən halda komandaya alqış düşür, yəni bu mərhələyə can və səqlədiyi bu futbolacan. Ümid edirik ki daha yaxşısı olar və Qarabağ komandası baxmayaraq ki burada böyük beşlik top liqalarının təmsilçiləri də var, amma
bu bir arzudur və iştah dişi altındadır, daha da irəliləməklərini gözləyirik və istərdim vaxtımız varkən daxili çempionata da köklənək. Qarabağ çempionata da liderliyini davam etdirir və bu tur Qarabağ sabahla ən yaxın izləyicisi ilə aradakı xal fərqini 8-ə yüksəltdi. Qarabağ daxili çempionatda Zirə komandası ilə qarşılaşdı səfərdə və turun bağlanış maçı idi. Qarabağ komandası Zirəyə qol vura bilmirdi. Yəni, çox maraqlı bir oyun idi. Zirə komandası çox yaxşı təsir bağışladı. Qurban Qurbanov rotasiyaya getmişdi. Aydın məsələdə ağır oyundan çıxmışdılar. Növbəti ağır oyun gözləyir və bir-iki futbolçu var idi. Musa Qurbanov. İki futbolçu var idi. Musa və Qapçı. Musa və Qapçı və digərlərini dəyişmişdi. Bu da aydın məsələdir. Həm də yenilərə şans vermişdi ki, onlar daha çox anlaşma baxımından. Mən belə başa düşürəm ki, daha çox meydanda olsunlar, daha çox adaptasiya olunsun komandaya. Qismət Aliyev öz qapısına qol vurdu. Bir qədər belə gözlənilməz qol alındı. Qarabağ komandası qələbə qazandı. Sabah komandası sensasiya yaşandı. Turan Tovuz'a məğlub oldu öz meydanında. Turan Tovuz son oyunlar əla təhsil bağışlayır. Ayxan Abbasovun gördüyü iş göz qabağındadır. Ümumiyyətlə, Qarabağın oyunda da Turan Tovuz Qarabağ Turan Tovuz səfərində nə qədər əziyyət çəkmişdi. Son dəqiqə 5 gol vurulmuşdu və həmin o hamısı da başla vurulmuşdu. Çox çətin qələbə qazanmışdı. Yəni Turan Tovuz çox yaxşı təsir bağışlayır və Ayxan Abbasova alqış düşür. Çox yəni yaxşı məşqçidir və səviyyəsini də nümayiş etdirir. Sabah məğlubiyyəti gözlənilməz oldu və deyərdim ki, oyun baxımından yəni Turan layiqli qələbə qazandı sabah. Cari mövsüm ən zəif oyunlarından birini sərgilədi. 16 turdan sonra ilk məğlubiyyətini, ümumiyyətlə Cari mövsüm öz meydanında ilk məğlubiyyətini aldı çempionatda. Daha öncə yalnız Qarabağa məğlubiyyəti var idi. İlk olaraq istərdim oyunla bağlı fikirlərinizi alaq. Daha sonra isə bu oyunda təbii ki, əsas müzakirə mövzularından biri hazırda Azərbaycan futbolunda Murad Musayevin qırmızı vərəqə ilə meydandan çıxarılması, meydandan qovulması. Buyurun, Bəxtiyar müəllim. Həm Qarabağ Zirə, həm sabah Turan Tovuz. Ya, bu iki oyunla bağlı. Ardıcıllıqla birinci sabah Tovuz maçı keçirildi, Turan maçı keçirildi. Doğrudan da Turan komandası son 3 oyunu səhv edilməmsə qələbə ilə başa vurub. Və qələbələr... Qələbə seriyası var. Yəni, belə, yəni... İkinci hissədə bəzi bir-iki epizod verməklə yəni belə qazandılar qələbəni. Turan Tovuz həqiqətləyir. Bu futbolçular, bu kollektiv Murad Musayevin rəhbərliyi altında mənə elə gəlir ki, nəsə gözlənilməz nəticələrə bizə ümid etməyə ardası bir səbəb yaradır. Kifayət qədər təcrübəsi də var. Vaxtı ilə digər komandalarda, Avrokuboklarda, Çempionlar Liqasında da uğuruna çağırılıb. Murad Musayevdən söz düşmüşkən, futbol ictimaiyyətində də kifayət qədər müzakirə olunur. Hələ bununla bağlı İntizam Komitəsinin qərarı yoxdur. Penalti epizodunda, Turan Tovuzun penalti epizodunda Murad Musayev sərt reaksiya bildirdi və oyunun baş hakimi Kamal Umudlu qısa müddət ərzində 2 sarı vərəqə və qırmızı vərəqə ilə Murad Musayevi həmin o texniki zonadan kənarlaşdırdı. Murad Musayev burada Amin Seydiyevə köbulluğun olduğunu bildirirdi. Vərəqə ilə cəzalanıb oyundan, elə Qarabağın oyunda qarşısında qırmızı vərəqə görüb oyundan kənarlaşdırılıb. Burada, yəni, siz necə düşünürsünüz? Yəni, Murad Musayevə təbii ki, haqq qazandırmaq olmaz. Amma digər tərəfdən, məsələn, bir tur öncə Qarabağla oyunda həmin o penalti epizodu, bəlkə də izləməyənlər var, yəni mümkün penalti epizodu, hansı ki, VAR-da yoxlanıldı Elçin Məsiyev tərəfindən və verilmədi. Yəni, əgər bu penaltidirsə, yəni, hansı ki, mənə görə penaltidir, yəni, Murad, yəni, Kamal Umudlunun qərarına heç bir etirazım yoxdur, mənə görə də penaltidir. Amma burada nəzərə alaq ki, əl bədənə daha bitişikdir. Nəinki Qarabağla oyunda həmin bu epizodda bizim verilişimiz də olmamışdı. Yeri gəlmiş ki, ötən həftə istərdim bu epizodda bir qədər vaxt ayırım. Yəni burada Romao-ya top əlinə toxunsa da və əl genişlənib, bədəndən ayrılıb, bədən genişlənib daha doğrusu, əl daha geniş açılıb və bu epizodda penalti vermədi Elçin Məsiyev.
var Elçin Məsiyevi çağırdı. Elçin Məsiyev, mən oyundaydım. Təxminən yalan olmasın bir 5 dəqiqə yaxın müddətdə, yəni həmin o kadrı baxdı, izlədi, nə bilim, orada hiss olunur ki, qulaqcıqla da ona nəsə deyilirdi, amma penalti vermədi. Və Murad Musayev oyundan sonra mətbuat konferansında elə jurnalistlərə dedi ki, yəni siz necə düşünürsünüz? Burada bu episodun penalti olmadığını düşünən var. Yəni sadə bir sual verdi. Və ümumiyyətlə həftə ərzində bu episodla bağlı Hakimlər Komitəsi, Hakimlər Komitəsinin rəhbəri Barış Şimşək, yəni ümumiyyətlə heç kim bu episodla bağlı şərh vermədi. Yəni bu episod səhvdir, düzdür. Yəni bilinmədi ki, burada hamı deyir ki, penaltidir, amma Hakimlər Komitəsi buna aydınlıq gətirmədi. Və ümumiyyətlə mənə maraqlıdır ki, nəinki bu episod, mənə elə gəlir ki, Murad Musayev artıq sanki o içində o yığıldı o bütün episodlar. İlk oyunda out qərarı olmuşdu. Yenə Qarabağ Sabah oyununda Sabah Qarabağ, üzrəm Qarabağ Sabah oyunundan əvvəl Səbail, Sabah Səbail oyununda qırmızı vərəqə ilə İra Səbal meydandan qovuldu və maraqlıdır ki, hakim sarı vərəqə vermişdi. Sonra VAR hakimi çağırdı və sarı vərəqəni ləğv edib qırmızı vərəqə verdi. Halbuki həmin episodda, yəni qırmızı vərəqəli episod deyildi. Və digər episodlar, ümumiyyətlə Azərbaycan çempionatında bu hakimliyin səviyyəsi həmişə müzakirə olunur və elə Qəbələ-Sumqayıt oyununda da, yəni Qəbələnin qolunda mənim düşüncəmə görə qayda pozuntusu var idi. Sumqayıtın futbolçusu orada yerdə qalır, lakin hakim oyunu davam etdirir. Və burada da Murad Musayev həmin episodda istəyirəm nümayiş etdirir. Yəni Amin Seydiyevə qarşı kobudluq olduğunu düşünürdü. Yəni ən azından indi VAR-a baxmaq olardı, VAR çağıra bilərdi. Maraqlıdır ki, VAR da çağırmadı. Yəni çox net qərar oldu ki, bu penaltidir. Yəni VAR-da baxmağa da ehtiyac duyulmadı, çox maraqlıdır. Yox, VAR-a baxırlar hakimi. Yox, yəni hakim özü bu çağırmadı, VAR-a çağırmadı. Mən bu episodu demirəm, digər epizod, bu digər epizoddur. Burada da yeri gəlmişkən hakimin fiti sustu, bu ayrı bir episoddur. Amin Seydiyevin episodu, yəni orada Natan Oduva, bəli, ilk qolda, yəni Natan Oduva hər halda topa oynamırdı orada. Yəni bu açıq aydın görünür ki, topa oynamırdı, indi həmin episodda nümayiş etdirir. Buyurun, Bəxtiyar müəllim. Bu baş verənlərlə bağlı sizin fikriniz? Doğrudan da haqq qazandırmaq heç cür ola bilməz. Yəni, məşqçinin belə emosional çıxış hərəkətlərinə. Ancaq mənə elə gəlir ki, o epizoda, yəni, bəlkə dərhər reaksiya verir. Bəlkə siz demiş ki, öncəki oyunlarda o yığılıb qalmış bu emosiyalar idi. Həmin buna görə belə bir təpki verdi. Ancaq mən düşünürəm ki, o penalti epizodunu görsəydi, daha dəqiq bilsəydi, yəni o cür reaksiya verməzdi. Yəni deyirəm, mən o ilk gündən gələndən böyük bir simpatiyam var. Gördüyü işlər də göz qabağındadır. Bizə də xoşdur ki, belə bir mütəxəssis gəlib və sabaha tam başqa bir ab-hava yaradıb. Amma düzdür, hər bir hakimlik, yəni elə-belə üstündən kesiləsi bir mövzu deyirlər. Burada komandalar var ki, illərlə əziyyət çəkirlər, illərlə bir iş görmək istəyirlər, ortalığa bir iş çıxarmaq istəyirlər. Hansısa bir qərarlar deyilir ki, nə oldu da verdi, bu nə oldu verdiyinlə olmamalıdır. Gəri, yəni Murad Musayev yəni ki, cəza alınacaq. Amma hakimin cəzası nə olacaq? Yəni səhv qərar verən hakimlərin cəzası nə olur? Yəni ona görə deyirlər ki, yəni heç bir xəbər yoxdur onunla bağlı, açıqlama yoxdur. Yox, amma bura yəni hakim səhv deyildi. Yox, mən bu epizoddan danışmıram. Bəli, bəli. Yəni bu epizodu yenidirəm. Əgər bəlkə öncədən o yığılıb qalmış emosiyalar idi. O bursa oyunlarda, mən sadaladığınız mən bir sıra oyunlarda hakim haqsızlığı ilə üzləşib. Və yenə deyirəm, bu epizodu məncə, çünki özündən uzaq tərəfdə baş verir. Həm topun Seydiyevi itirməsini bu qayda pozuntusu kimi görür və həm də penaltini təbii ki, görməyə bilər. Çünki belə arxası dönür, bunu arxası tərəfdə. Musayev məhz Amin Seydiyevə köbulluq olduğunu düşünərək hakimə etiraz bildirir. Etiraz bildirir. Bəli, amma orada da qayda pozuntusu yoxdur. Orada təmiz müdaxilə edib. Amma topa da oynamırdı orada. Sadəcə topu götürür və itirir Seydiyev topu. Bəli. Orada Oduva topa dəyməsə də, Seydiyev ayağı boşa gedir. Orada baxın, heç bir oyunçuya dəymir. Sadəcə o topu itirir və Oduva götürür.
kapıya zərb indirir. Yani yenidirəm, hakimler çok dikkatli olmalı. Təbii ki, indi var varsa, burada öncə səhv vermek çok az olsun. Yani vara baxıb səhv vermek, artık çağırmadılar. Orada vardakı hakimler belə çıxır ki, məsləhət bilmiyiblər. Özleri net onu bilirlər ki, yani burada böyle bir şey, epizod yoxdur, qayda pozuntusu yoxdur ve penalti var. Yani bu epizod təmiz. Ama çok özür istedim, hərdən el epizodlara çağırırlar ki, yani... Bəli, bəli. Neçə dəqiqədə vaxt gedir, neçə dəqiqədə... Her, ki, yani uzaqdan da görsənir ki, bu belə bir qayda pozuntusudur veya qayda pozuntusu deyil, ama müzakirələr çok çekir. Tamamen doğru buyurursunuz. Ve Bəxtiyar müəllim çok güzel bir məqamı qeyd etdi. Yani bu iki səhv, son iki səhv Murad Musayevi həm də mən düşünürüm ki, əsasən onu hiddətləndirən səbəblərdən biri de oldu ki, məhz hakimin vara baxıb o qərarı verməsidir, səhv qərarı verməsidir. Mən çünki sabah səbal oyununda iki fərqli hakimdən soruşdum. Hər ikisi dedi ki, orada qırmızı vərəqə yox idi. İra Sabal'ın John çok İra Sabal'ın zədələnməsi. Yani naklatka deyirlər Azərbaycan dilində. Yani o belə bir söz var Rus dilində. Yani həmin epizodda İra Sabal'ı meydandan qovdu İnqilab Məmmədov. Yeri gəlmişkən həmin o out yadınızdadır Qarabağ sabah oyununda 4-3 hesablı möhtəşəm oyunda out səhv verilmişdi. Həmin oyunda da İnqilab hakimi idi və İnqilab Məmmədov hakim idi və hətta orada Apehin də qolu var idi, hansı ki o da qaydalar çərçivəsində vurulmuşdu, o da sayılmamışdı. Və növbəti Elçin Məsiyev, növbəti Qarabağ sabah oyununda, yəni demək olar ki, bütün futbol ictimaiyyəti dedi ki, bu açıq aydın penaltidir və birbaşa nəticəyə təsir edən səhvdir. Əgər bu meydanın mərkəzində baş versə, okey, bunu düşünmək olar ki, bu nəticə. Amma bu birbaşa komandanı penaltidən məhrum elədin, 100%-li qol episodundan məhrum elədin. Və bununla bağlı heç bir açıqlama oldu, heç bir cəza eşitmədi. Yəni düzdürsə, çıxıb deyərlər ki, düz. Bu verilişdə də gəlib deyə bilərlər, digər verilişlərdə hansı ki, çıxıb fikirlərini bildirirlər. Amma heç bir açıqlama gəlmədi. Mən çox istərdim ki, VAR danışıqları, necə ki bunu bir dəfə Zirənin oyununda artıq belə bir prezident var, yenə VAR danışıqlarını nümayiş etdirərdilər. Biz bilərdik, şəxsən mənə maraqlıdır Neftçi Zirə oyununda VAR danışığı. Həmin o geriyən epizodunda ofsaytdan sonra ofsaytı baxmağa gedən zaman sarı vərəqə verildi və qırmızı vərəqə qeydə alındı. Digər bir epizod məhz elə sabah, Qarabağ sabah oyununda ki, VAR danışıqlarında biz bilərdik, orada nə proseslər baş verib. Əgər siz artıq bir dəfə bu VAR danışıqlarını yaymışsınızsa, demək ki, belə bir prezident var. Bu nə dərəcədə düzgün deyil, bunu bilmirəm. Bu məsələ, məsələn bu tərəfini bilmirəm. Əslində, elə bir öhdəlik yoxdur ki, o səs yazılarını yazsınlar. Amma bir dəfə yaymağına artıq prezident yayılır. Prezident yaradıblar, ona görə mənə elə gəlir ki, ya o hər dəfə yayılmalı, ya da ki, elə ilk dəfə də yayılmamalı idi. Və bu dediyimiz məsələ isə VAR-la bağlı. O tək Azərbaycan deyil, ümumiyyətlə qlobal problemdir bu VAR sistemindəki. Hansı hallarda VAR-a müraciət olunur, VAR-dan çağrılır hakim, hansı hallarda yox. Yəni onun da, o da sanki qalır o hakimlərin seçiminə. O ki qaldı burada, yəni əgər hakim VAR-a baxıb və ondan sonra səhv qərar qəbul edirsə, burada təbii ki bunun açıqlaması ancaq ola bilər ki, bu artıq yəni səhv qərardır. Ya bu hakim futbol qaydalarını tam olaraq bilmir, yaxud nəsə başqa bir məsələdir. Çünki yəni İngiltərədə doktor yəqin xəbəriniz oldu, yəni son Premier Liqanın oyunlarında səhv qərara görə hakimi uzaqlaşdırdılar Premier Liqanın oyununa. Arsenal oyuna hakimi o Premier Liqanın oyunlarına uzaqlaşdırdılar. Yəni bu bir cəza idi və rəsmi açıqlama verdilər. Burada sadəcə bu dəfə yəni VAR məsələsi deyil. Burada açıq-aşkar epizodlardır və hər kəs razılaşırkən Murad Musayevin öz xahiş edirəm Qəbələ Sumqayıt oyunundakı epizodunu nümayiş etdirir. Sadəcə öncəki oyunları siz qeyd etdiniz. Burada mən düşünürəm ki, iki əsas nə amil rol oynayır? Bütün idman növlərində və futbolda da bu var və tək Azərbaycanda deyil, ümumiyyətlə, hər zaman favoritə müəyyən simpatiya hiss olunur. Yəni, bunu biz Avrokuboklarda da görürük, Qarabağ özü özündən daha güclü rəqiblərlə qarşılaşanda və bunu biz Azərbaycan çempionatında görürük. Elə götürək Qarabağın bu turda Zirəyə vurduğu qolu, daha doğrusu Qismət Aliyevin avtogolunu.
Orada da Filip Azobiç'ten arkadan Qismət Aliyeva bir toxunuşu var. İndi o toxunuş nə qədər güclüdür, nə qədər zəifdir və avtogola təsir edir etmir ikinci məsələdir. Hər halda müzakirə mövzusudur. Ama toxunuş var, düz qeyd edirsiniz. Şübhəli gəlir. Və burada o məsələ var ki, əgər hansısa epizod 50-50-yə kimi dəyərləndirilirsə və ya 55-45-ə kimi dəyərləndirilirsə, istənilən halda, istənilən hakim güclü olan komandaya, favoritə üstünlüyü verəcək. Çünki, belə deyim, əgər həmin epizodda Qarabağın qolu qeydə alınmasaydı zirəklə oyunda, hakim daha çox təpki ilə qarşılaşacaqdı, nəinki indi. Məsələn, indi maksimum 1-2 gün o mövzu müzakirə olunacaq, daha sonra onun çox olacaq. Gözəl bir məqama toxundur. Məsələn, müzakirə olunur və sonra müzakirələr səngiyir. Sanki biz burada, üzr istəyirəm ifadəmə görə, yəni boşuna danışırıq, müzakirələr aparırıq. Məsələn, mən düşünürəm ki, məsələn, İngiltərədə, necə, İngiltərə Premier Liqasında onlar sorğulayırlar o hakimləri və onlar müəyyən bir məsuliyyət hiss edirlər. Yəni ki, həm jurnalistlər sorğulayır, həm qəzetlərdə, saytlarda, televiziyalarda. Yəni, bilirsiniz, belə olmalıdır. Yəni, biz 2 gün danışdıq və sonra unutduq getdi. Yəni, cəza metodları olmalıdır. Çünki əgər baş məşqçi cəzalanırsa, klub daxilində, klub adamlar pul xərcləyirlər, sponsor önündə öhdəlik daşıyırlar. Biz bilmirik Murad Musayevin qarşısında hansı məqsəd qoyulub. Təbii ki, Murad Musayev hər mətbuat konferansında deyir ki, bizim çempionluq iddiamız yoxdur. Amma kim deyə bilər ki, belə bir məsələn deyirəm, misal olaraq, kim deyə bilər ki, Murad Musayevin qarşısında çempionluq tapşırığı qoyulmayıb? Bilirik bunu, bilmirik. Yəni, biz komandanın daxilində deyilik. Yəni, istənilən halda, amma bir məsələ var ki, yəni, hər iki oyunda, Qarabağ-Sabağ oyunlarında səhv out qərarı, hansı ki ondan sonra qol vuruldu, Apehin qolu, təmiz qolu sayılmadı, offside verildi. Yəni, iki xal burada, bir xal burada və bugünləri siz qeyd etdiyiniz kimi həmin o intriqa hələ də qala bilərdi. Yəni, aydın məsələdir ki, Sabah hələ Qarabağ səviyyəsində deyil və Qarabağ qədər stabil çıxış edə bilmir. Yəni, 3-4 oyun qələbə seriyası və Trantofuzan oyunda məsələn belə bir çıxış. Amma Murad Musayevin də bayaq siz qeyd etdiniz. Yəni, ola bilər ki, Qarabağ oyunda çox böyük köklənmə var idi və elə həmin epizodda Murad Musayevə çox böyük bir təsir göstərdi həmin o epizod və artıq növbəti bir epizod. Və bunları da nəzərə almaq lazım. Yenə deyirəm, Murad Musayevin təbii ki, bu hərəkəti yəni, yol verilməzdir, alqışlansın bir hərəkət deyil. Amma biz düşünməliyik, Murad Musayevi mətbuat konferanslarında jurnalistlər də görüb, hakimlər də ünsiyyətli olub. Murad Musayev çox sakit, təmkinli insandır, yəni, futbol vaxt, yəni futboldan kənarda və heç bir insan və sənin komandanın ikinci yerdə qərarlaşıbsa, yəni durduğu yerdə yəni, bu səviyyə çatmaz. Yəni bunun bir nəyə və niyə bu səbəbə gəlib çatır, bu həddə çatır, bu məsələləri də düşünmək lazımdır. Məsələyə bir tərəfdə yanaşmaq olmaz, belə düşünürəm. Yenə də mən düşünmək istəyirəm ki, bu haradasa insani, yəni psixoloji bir amildir. Yenə də bir qədər favoritə, güclüyə haradasa hər zaman yüngül də olsa nəsə simpatiya olur və bunun yolu ancaq olur ki, sən həmin rəqibdən iki baş üstün olmalısın. Yəni bu Qarabağda da, Avrokuboklarda və çempionatdadır. Çox sağ olun, maraqlı müzakirəyə görə hər kəsə təşəkkür edirik və növbət dəfə fürsətdən istifadə edib Qarabağa cavab oyuncusu uğurlar arzu edirik. Sırada isə bu həftə sonu Şahdağda ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş həvəskarlar arasında dağ xizək yarışı keçirildi. Çox maraqlı orada yarış keçirildi və əməkdaşımız Fərid Abdullah həmin yarışdan çox maraqlı reportaj hazırlayıb. Təklif edirəm, həmin sürəti izləyəsiniz. Biz səsinə sağollaşırıq. Növbət həftə yenidən görüşmək ümidilə. Sağ olun, sağlam qalın. Şahdağda həvəskar qadın və kişi dağ xizəkçiləri arasında Heydər Əliyev kubokuna start verilib. Bax, bu gördüyünüz start xəttindən yarış iştirakçıları 50-dən artıq həvəskar dağ xizəkçisi 500 metrli məsafəni qət eləyərək mükafatlar uğrunda mübarizə aparırlar.
yarışın başlamasına dəqiqələr qaldı. Nə düşünürsünüz? Düşünürəm ki, birinci yeri tutmağa çox yaxınam. İnşallah uğurlu olar və birinci yerə qayda nail olaram. Çox idealı danışırsınız. Deyəsən, uzun illərdir məşğulsunuz yəni. 14-cü ildən bəridir. Mən Aleksandra, Ukraynadan, Odessa'dan gəlmişəm. 6 ildir ki, xizəklə məşğulam. Bakıdan bura çox yaxındır. Təşkilatçılara, həvəskarlara belə şərait yaratdıqlarına görə təşəkkür edirəm. Mən İrina, Qazaxıstandan gəlmişəm. 3 ildir ki, Bakıda yaşayıram. 2008-ci ildən xizəklə məşğulam. Bu yarışda iştirak etmək üçün gəlmişəm. Şahdağı çox bəyənirəm. Buradakı tras, yarış çox yaxşıdır. Turan xanım, çoxdan məşğul olursunuz mən belə başa düşdüm siz xizəyə. Ən təcrübəli xanımlardan bilirsiniz burada. Təcrübə mən deməzdim, amma kifayət qədər bir 6-7 il Şahdağa gedib gəlirik. Yarışın başlanmasına çox az qaldı. Əhəl ürəyiniz necədir? Biraz heyecan var, amma normal. Ümid varam ki, axırıncı yerə qalmarıq. İlk dəfə Daxı Zeyd Manövü üzrə Gigant Slavın yarışları keçirilir. Ümumi liderin anadan olmasının 100 ilində əsr olmuş yarışlardır bu. Qeyd etdiyim kimi ilk dəfədir. Təbii ki, mən burada federasiyanı təbrik etmək istəyirəm, qışıdman növləri federasiyasını. Oradan da böyük bir qələbədir bu sahədə və mən inanıram ki, bu yarışların sayı çox olacaq, davamlı olacaq. Yarış 12 kateqoriya üzrə keçirilir. Bugün biz böyüklər arasında yarışlar keçirdirik, sabah isə uşaqlar arasında yarışlar keçiriləcək. Mən düşünürəm ki, bu tipli yarışların təşviqi, ümumiyyətlə, əsas məqsəd Azərbaycanda qış idman növlərinin təbriki, bu idman növlərinə insanlar arasında marağın artırılması və daha çox insanların bu idman növünə cəlb edilməsidir. İlk dəfədir bələdiyyə qış olimpiya növləri üzrə yəni bir yarışda iştirak edirəm. Əslində, yəni çox xoş təəssüratlardır, biraz dəyişikdir biz yəni. Həmşə yay olimpiya oyunlarında, yay olimpiya idman növlərində iştirak eləmişik. Çox gözəldir, çox başqa bir təəssüratlar var. Görürəm ki, burada yarışda çox xizəkçi iştirak edir. Mən onlara xizək sürdüklərinə və yarışda mübarizə apardıqlarına görə paxıllıq edirəm. Onların yerində olmaq istərdim. Hər kəsə uğurlar arzu edirəm. Xizək sürmək insana maksimum adrenalin və böyük zövq verir. Yarış mənim üçün çox yaxşı keçdi. Əhval ruhiyyə əladır. Mənim üçün burada yarışmaq çox yaxşı təcrübə oldu. Yarış treki də çox yaxşı qurulub. Təşkilatçılara təşəkkürümü bildirirəm. Biz dostlarımızla Şahdağda vaxt keçirməyi sevirik. Burada olarkən yarışla bağlı məlumat aldıq və iştirak etmək qərarına gəldik. Bəxtim gətirdi ki, birinci oldum. Yarış trekini də çox bəyəndim. İlk dəfə idi ki, Şahdağda yarışırdım. Hər kəsə burada xizək sürməyi məsləhət görürəm. Hələ də həyəcanlıyam. Medal qazandığıma görə də çox şadam.